Hər vaxtınız xeyir olsun dostlar. Xoş gördük sizi kanalımda. Bu günləri Türkiyə Süper Liqasında Fenerbahçe'nin dövrənin son oyunundayıq. Mən video çəkməyə gecikdim. İlk hissə bitibdi artıq. Fenerbahçe 2-0 öndədir. Qolları sadəcə bilirəm, necə vurulduğunu, necə atağın gəlişdiyini bilmirəm. Çəkə bilmədim ilk hissəni, ona görə ikinci hissəni çəkəcəm. İkinci 45 dəqiqə da çəkə biləcəm. İlk 45 dəqiqəni çəkəmədim. Fenerbahçe 2-0 öndədir. Qollar Talişka, birini Asensio vurub. Birinci qol daha yaxşıdır deyirlər. Yəni qolun başlanma sürəci falan daha yaxşıdır. Eyüpspor normal oyun oynayan bir komanda deyil, liqada da məlum məsələdir. Fenerbahçe ilə baş eləyə bilməz. Fenerbahçe həm çox güclüdür, həm də son oyunları daha yaxşı oynayırlar. Ən aşağısı bir 3-4 top vururlar hər oyunda. Bir günlərdə Fenerbahçe ilə bir 4-5 top vuracaq, ikinci hissədə bir 2-3 top vuracağını düşünürəm. İkinci hissə keçər, ikinci hissə görə necə olacaq? Yenə də deyirəm, çəkə bilmədim ilk hissəni, ancaq ikinci hissəni çəkə biləcəm. Oyun başlayır ikinci hissə, keçə oyuna. Oyuna keçməmişdən qabaq dostlar kanalıma abunə olun, videolarımı bəyənin. Yorumlarınızı yazın, bildirimləri açın ki, paylaşdığım videolar gəlsin sizə. Keçək ikinci hissəyə dostlar. İkinci yarının ilk hissəsi 48-ci dəqiqə. Bir epizodda top direkdən döndü. Üçüncü korner nə oldu? Direkdən döndü Eyüpsporun topu, korner oldu. Kornerdən də gələn topa vurdu. Savunmadan üstdən çölə çıxdı bir korner daha. İkinci isə Eyüpspor biraz başlayıb, sürətli başlayıb görələ davamında necə olacaq. Kerem Demirbay Asensio götürdü Asensio. Ya bu oyunda Eyüpspordan nəsə gözləmək belə çox ümid verici deyil. Yəni kontra atakdan çıxdı, qapısı çıxdı. Çox belə ümid verici deyil. Yəni Eyüpsporun o gücü yoxdur. 2-0-dan inanmıram ki, ya bərabərlik eləsin ya da oyunu fırlatsın. Ancaq elə ola bilər ki, Fenerbahçenin müdafiənin öz səhvindən ya qapıçının öz səhvindən daha çox geriyə yaslansa Fenerbahçe, onda bəlkə ola bilər, amma o da inandırıcıdır. Fenerbahçe fikrimcə yenə deyirəm, yəni 2-0-dır. Bundan sonra bir 2 dənə də, 3 dənə də vura bilər. Vur! İki tane oyuncu orada girdi birbirine. Vurun da bunda. Valla iki oyuncu girdi orada bir de Eyüpspor'un oyuncusu. Buna bakın kapısına yüzüme iki oyuncu birbirinin topuna girdiler. Vurun da bunu da. Offside de yoktu. Bravo, iki oyuncu birbirinin topuna girdi ha. Böyle bu şans var. Eyüpspor ikinci hissə yaxşı başlayıb. Bu şansı istifadə eləmək lazımdır ya. İki oyuncu girib birbirinin topuna. Bravo kazanır. Gel topa da. Ale gel topa da. Offside. Offside oyuncu Eyüpspor'un oyuncusu topa baxır. Top yanından keçir, topa baxır ki, Talişka topa vursun. Gel topun üstünə də. Offside oldu. Offside bayrağı qalxdı. Baxa görə offside var burada. Kimsə qalxdı olsun. Burada kimin? Kerem offside'daydı. Kerem offside'daydı pas atanda Kerem'e. Burası burada baxay. Burada belə bir şey yoxdur. Fred de biraz çox abartır hər şeyləri. Offside. Orada da Fred'e belə bir şey yoxdur. Fred de çox Galatasaray'da Torreira'da biraz çox şeyləyən, faal eləyəndə çox abardırlar. Bir də ki Fenerbahçe'də məncə şeydir, Fred'dir. Vur! Burada. Billa, yenə vura bilmədilər. Şanslı bunları vursaydılar var 2-2 idi bu dəqiqə. Vur bunu da. Bura baxı. Tiam burada
topa başı vurur, top gəlir dəyir ayağına gedir qapısının üstünə. Belə şans istəyir, bunları istifadə eləmək lazımdır. Eyüpspora bara. Yəni ikinci hissədə bu qədər yəni şans yaradacağını mən gözləmirdim də mən. Amma yaradır, vura bilmir. Ve vur! Vur da bunu da! Bunlar şansları necə istifadə edə bilmirlər bunlar ha. Bu istifadə edə bilmirlər, bu şansları necə vura bilmirlər, adam əsəbləşdirirlər ha. Bu neçənci düzə bu dəqiq şans, dəqiq epizodlar, dəqiq təhlükə. Burada offside vardı əslində. Draguş offside'də şey Tiam offside'də idi də Tiam. Bəzə qol olsaydı baxılacaqdı, fikrimcə offside'də, amma yenə də şansları istifadə edə bilmirlər. Qapıya bir dənə vurun da, vurun qol olsun da. Bu neçəncidir ki? John Duran nefes geçti. John Duran gol attı. John Duran 3-0. Eyüp 0, Fenerbahçe 3. John Duran o qəşəng keçdi oyunçunu. Müdafiəni qəşəng keçdi. Yaxşı da vurdu, bitirici. Bax El Nesiri kimi oyuncu deyil ha, bitirir, qəşəng oyuncudur. Fenerbahçeli oyuncuların mutluluğu gol John Duran. İşte Asensio. Burada Kerem Asensio, Kerem Demirbay Galatasaray'da da oynayandı belə oynayırdı. Boş yerlərdə, lazımsız yerlərdə oyuncu keçməyə çalışırdı, ya pas verməyə çalışırdı, belə səhvlər eləyirdi. Asensio bir gol, bir asist. Qəşəng keçdi burada. 3-0. Fenerbahçe 3-0 kazandı. Birinci hissəyi çəkə bilmədiyim üçün birinci hissəni deyə bilmərəm. Fikrimcə Fenerbahçe'də birinci hissəni daha çox yaxşı oynadı. İkinci hissəyə baxmayaraq ki, ikinci hissədə Eyüpspor daha yaxşı oynadı ikinci hissəni. İkinci hissəni Eyüpspor daha yaxşı başladı, daha doğrusu oynadı, başladı. Təhlükəli zərbələri də oldu qapıya, amma istifadə edə bilmədilər, yaralana bilmədilər, ya çölə vurdular, ya çox zəif oldu, Edersonun üstünə getdi. Ondan sonra Fenerbahçe ikinci hissə yenə də əvvəlki kimi olduğu kimi biraz daha sakit başladı 2-0 olduğu üçün. Şans da yaratdı Eyüpspor, amma yaralana bilmədi və Fenerbahçe sonlara yaxın John Duran'dan fərqi 3-0'a çıxartdı. John Duran da müdafiəsini çox yaxşı keçdi topla və vurduğu zərbə dəqiq oldu və gol oldu 3-0. Ola bilərdi 4-də olsun, ya 5-də olsun. Belə bir dənə Asensio'nun zərbəsi çölə getdi, bir dənə John Duran'ın zərbəsi çölə getdi. Eyüpsporun da şansları oldu, yararlana bilmədi. Olmasa bir 2 gol, yararlansa ilə bir 2 gol ata bilərdilər, amma olmadı. Fenerbahçe ilə Galatasaray ilə xal fərqi 39 oldu. Bir dəqiqə. 39 Galatasaray ilə eyni xaldadırlar. 39. Fikrimdə desəm averajla önə keçəcəklər Galatasarayın önünə. Bir dəqiqə baxın buradan. Burada hələ ki yoxdur. Şimdi averajla Galatasaray mənim fikrimcə önünə keçəcəklər. Burada averajı mən dəqiq bilmədim. Burada şəxsi averaj, şəxsi oyunlara baxılırsa məncə Galatasaray öndə olmalıdır. Amma qola falan baxırsa Fenerbahçe'nin daha çox gol atdığı var. 3 gol desən, 3-4 top desən Galatasaray'dan çox vurub. Hər nəticə xalları bərabərdir. Sabah Galatasaray oynayacaq. Galatasaray Kasımpaşa ilə öz meydanında oynayacaq. İnşallah sabah da Galatasaray qələbə qazanar və 3 xallıq fərqi qoruyar. Çünki dövrənin son oyunudur. Bir də getdi oyunlar desən yanvardan sonra başlayacaq. Yanvarda da şeydə Super Kubok oyunları var 4 komanda arasında. Galatasaray, Fenerbahçe, Trabzonspor, bir də ki Samsunspor 4 komanda arasında olacaq Super Kubok oyunları. Bu Türkiyə
Futbol Federasiyasının yaratdığı təzə bir şeydir. Əvvəl 2 komanda oynayırdı, indi 4 komanda oynayacaq. Udan gələcək, udanlar finalda qarşılaşacaqlar. Bu oyun haqqında onu deməsə Fenerbahçe yaxşı oynayır. Daha da yaxşı oynamaya başlayıb. Bir neçə sezonda belə idi. Bir neçə sezon 4-cü sezon, 4 sezonda Fenerbahçe belə oynayır. Birinci hissələri daha yaxşı oynayırdı, birinci dövrələri. İkinci dövrədə isə nəsə olursa Fenerbahçe biraz daha elə bir ki dövrədən gələndən sonra və yaxud da milli komandaların arasından gələndən sonra biraz daha zəif təsir bağışlayırdı. Ona görə oyunlarına da təsir edirdi. Lazımsız oyunlarda xallar itirdilər. Ona görə də Galatasaray çempion olurdu. İnşallah bu il də beləncə olar. Dövrənin gələndən sonra, dövrə bitəndən sonra ikinci dövrə başlayanda onda da Fenerbahçe inşallah zəif oynamaya başlayar. Galatasaray yenə normal ola bir yaxşı transferlər lazımdır. Baxıram Fenerbahçe bir oyuncu transfer edib. PSV Eindhoven'dan Vermeldi nədir belə bir oyuncu tərifləyirlər, yaxşı oyuncu olduğunu deyirlər. 8 nömrə olaraq Fredin böyründə oynamaq. Fredin böyründə oynamaq üçün ya kiminsə yerinə oynamaq üçün, amma tərifləyirlər, yaxşı oyuncudur deyə. Arada 20 milyona falan razılaşıblar, anlaşıblar. İndi görə Galatasaray nə transfer edəcək, necə lazım olan yerlərə eləyəcək transfer, yoxsa boş oyuncular transfer edəcək, onu bu sabahki oyun bitsin. Yəqin ki ondan sonra bir həftədən sonra transfer, ikinci dövrə transferi açılacaq, transfer dönəmi açılacaq. Onu da görəcəyik. İnşallah yaxşı transfer eləyirlər, lazım olan yerlərə transfer eləyirlər əsasən də ki o boşluqları doldurmaq lazımdır Galatasaray üçün. Əsasən sağ cinah Singo çox zədələnir, oynaya bilmir. Fikrimcə Singo gəlsə yenə də zədələnəcək. Singonun yerinə oyuncu almaq lazımdır. Eren Elmalı indi desən 10 günü falan qalıb. Eren Elmalı da oynayır, amma Avropa üçün belə də çox şimdi yetərli oyuncu deyil. İsmail Jakobs o da tez-tez zədələnir. Bir oyuncu almaq lazım ki bu bölgələrdə oynasın. Şeyin yerinə Icardi düz əməlli oynaya bilmir. Zədədən qayıdıb, amma əvvəlki oyunu göstərə bilmir. Baxmayaraq ki qol vuruşları var, son vuruşları yaxşıdır. Amma Osimhenin arxasında oynamaq üçün bir oyuncu lazımdır. Yəni onu da seçmək lazımdır ki Osimhenin arxasında gözləyəcək bir oyuncu. Yəni şans gələndə oynasın. Və 8 nömrə lazımdır Galatasaraya bir. Burada var. Gabriel Sara var. Gabriel Sara nəsə alınmır. Oynayır, bir dəfə oynayır, 5 dəfə oynamır. Əvvəlki kimi, keçənki kimi yaxşı pasları verə bilmir. Üçün zərbələrdə yaxşı topla qaldıra bilmir. Ona görə ki, hələ ki bir oyuncu lazımdır ora. Mənim bu şəxsi fikrimdir. Mənim fikrimcə bir müdafiəçi lazımdır. Galatasaray bir orta müdafiəçi lazımdır. Abdülkərimin yerinə oynamağa. Çünki Abdülkərim keçən illərə baxanda daha ağırdır. Müdafiədə daha ağır qalır. Uzun pas elə Davinson özü də biraz ağırdır. Uzun toplar atanda uzun topları həmişə qaçırdırlar ikisi də. Oyuncularını qaçırdırlar, uzun toplar keçir, təhlükə yaradır. Abdülkərim belə ki olaraq güclü oyuncudur, amma ağır oyuncudur. Ona görə Abdülkərim də ki fikrimcə yerinə bir oyuncu lazımdır. Gənc biraz olsun. Yavaş-yavaş oyna Abdülkərimin yerini tutsun. Orada da müdafiəyə də mənim fikrimcə bir oyuncu almaq lazımdır. İndi görək transfer dövründə transfer necə transfer olacaq? Yəqin bir 3 oyuncu ən azından almaq lazımdır ki, heç olmasa Fenerbahçe bu oyuna biraz çatmaq üçün. Çünki mən bir Galatasaray olaraq baxıram Fenerbahçe daha yaxşı oynayır. Nəinki Galatasaray. Galatasaray 4 dənə vurdu. Amma top buraxır. Çox top buraxır, səhvlər çox olur, rəqibinə çox pozisyonlar verir, rəqibləri çox pozisyona girir. Ona görə də bu yaxşı bir hal deyil. İnşallah görə transfer dövründə necə transfer olacaq? Fenerbahçe, Galatasaray, Beşiktaş, Trabzon görə necə transfer eləyəcək? Onu da izləyib görəcəyik və onu da danışacağıq. Videoyu burada bitirək dostlar. Yenə də deyirəm, üzrlü sayım. Birinci hissəni çəkə bilmədim, ikinci hissəni ancaq çəkdim 45 dəqiqəni. Buna görə də ki üzrlü sayım. Bitirək videonu burada dostlar. Videonu bitirmədən əvvəl kanalıma abunə olun. Burada bildirim var. Burada hardasa. Bildirimləri açın, videolarımı bəyənin. Videoları çalışın biraz çox izləyin ki, videom daha çox insan qabağına çıxsın. Takip edin, əsasən də takipçilərim artsın ki, başqa insanlar da görsün, takip eləsinlər videolarımı və kanalım biraz böyüsün.
Sağ olun dostlar, başqa videolarda görüşərik.